Samux rayonunda uzunluğu 39,5 km olan yerli əhəmiyyətli avtomobil yolunun yenidən qurulması yekunlaşmaq üzrədir. Bu 28,1 km uzunluğa malik Yenikənd boylu avtomobil yolu və bu yoldan ayrılan Kəsəmən, Qarabağlı və Salahlı kəndlərinin giriş yollarıdır. Kəsəmən yolunun uzunluğu 4,6 km, Qarabağlı yolunun uzunluğu 2,8 km, Salahlı yolunun uzunluğu isə 4 km təşkil edir. Yenikənd boylu avtomobil yolu 4-cü texniki dərəcəli olmaqla qara örtüklü idi. Avtomobil yolu uzun illər təmir olunmadan istismar olunduğundan yararsız hala düşmüşdü. Belə ki, yeni yol yatağı işlənən ərazilərdə optimal qırmadaş və qum çınqıl qarışıqlarından ibarət müxtəlif qalınlıqlarda yol əsasının tikintisi və bərpası, yolun çiyinlərinin optimal çınqıl materialı ilə bərkidilməsi işləri aparılır. Yol əsasının hazır olan hissələrində isə yeni asfalt beton örtüyünün döşənməsinə start verilib. Bununla yanaşı Yenikənd boylu avtomobil yolu boyunca müxtəlif diametrli 32 yeni su ötürücü dəmir beton borularının və başlıqlarının dəmir betonla tikilməsi və izolyasiyası, həmçinin 6 yerdə düzbucaqlı su keçidlərinin inşası, zərri olan yerlərdə avtoqreyderlə küvetlərin açılması işləri aparılıb. Gürcüstan ilə dövlət sərhədinə yaxın ərazidə yerləşən yaşayış məntəqələrini əhatə edən yolların yenidən qurulması 5000 nəfər əhalinin gediş-gəlişini rahatlaşdıracaq. Ümumilikdə bu layihə yol boyu yaşayan hər bir vətəndaşın sosial rifah halına müsbət təsir göstərməklə avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaradacaq, kənd təsərrüfatının inkişafına təkan verəcək, məhsulun tez bir zamanda istehsalçıdan istehlakçıya çatdırılmasına hər tərəfli şərait yaradacaq. Qeyd edək ki, yenidən qurma işlərinin sonuncu mərhələsi çərçivəsində hazırda yollar boyu yol əsası hazır olan ərazilərdə əlaqələndirici bitum səpilməklə 230 min kvadrat metrdən çox sahəyə 2 laydan ibarət yeni asfalt beton örtüyü döşənir.